İşğaldan azad olunan ərazilərdə ermənilər təkcə mina bastırmayıblar, həm də narkotik plantasiyalar salıblar. Bu dəfə Şuşanın Quşçular kəndində 5 hektar sahədə kultivasiya edilmiş növbəti narkotik plantasiyası aşkar edilib. Fermer təsərrüfatı adı altında fəaliyyət göstərmiş plantasiyada yetişdirilən narkotik tərkibli bitkilərə mütəxəssislərin iştirakı ilə baxış keçirilib. Müəyyən edilib ki, həmin ərazidə çətənək yolunun sativa və digər qarışıq növləri agrotexniki üsulla xüsusi qulluq olunaraq yetişdirilib. Daxili İşlər Nazirliyinin məlumatında bildirilir ki, araşdırmalar davam etdirilir.